Dispatcher. Dispatcher 19-cu marşrutlu danışan. Qatar işlək reisdən düşüb. Sərnişinlərin təxliyə olunması üçün yüksək gərginliyin çıxarmasını tələb eləyirəm. Qəza bərpa briqadasını da tələb eləyirəm. Qəza məşğulunu 25 dəqiqə bitirdik. Səbrik edirəm sizə, çox gözəl nailiyyətdir. Çox sağ olun. Bəxtiyar müəllim, bu qəza məşğulunu barədə məlumat verərdiniz. Metropolitenin 55 illik tarixində çox unikal bir hadisənin şahidi olmuşuq. Qatarın tunel şəraitində reisdən düşməsinin qəza məşğulunu keçirilib. Bu təlim məşğulunu cəmi 25 dəqiqə ərzində tunel şəraitində dar məhdud məkanda yerinə yetirilib. Halbuki belə hadisələr açıq şəraitdə, depo şəraitində yarım saat çəkən bir prosesdir. Gecə növbəsində metropolitin tunellərində müxtəlif işlər icra olunur. Hər bir sahənin öz işi var. Bu sahənin də işi tunel geyimlərindən korroziyanın təmizlənməsi işidir.
Bugün şahidi olduğunuz bu korroziyanın təmizlənməsi və rənglənmə işləri bizim yerinə yetirdiyimiz əsaslı təmir işlərindən biridir. Korroziya ümumiyyətlə tunel geyimi arxasındakı aqressiv suların təsirindən, tunelin daxilində azmış cərəyanların təsirindən və bu kimi başqa təsirlərdən yaranır. Və biz də bu sahənin işçiləri kimi vaxtında korroziyanı təmizləyib, rəngləyirik. Bu, ona görə lazımdır ki, əgər bu vaxtında müdaxilə olunmasa, bu bir sıra fəsadlar törədir. Xanım yol baxıcıdır. Deməli, yolun üst duruşundakı elementlərin vəziyyətini yoxlayır. Resin, res artıqlarının, şıbalın, təmas resinin vəziyyətini yoxlayır, öz qeydlərini aparır. Qəbirlərin korroziyadan təmizlənmiş hissəsində boya işləri ilə məşğuluq. Bu, boya xüsusi mühafizə boyasıdır, hansı ki, çoxun topiklərdə əlavə mühafizə səthi yaradır. İşimizin texnoloji prosesinə uyğun olaraq hər gün 450-460 kvadrat metr sahənin rənglənməsi işlərini yerinə yetirdik. Bunlar da tunellərimizin sağlam qalması, onların uzun ömürlüyünə tam xidmət edir.
bildiyiniz kimi qatarlarımız yüksək gərginliklə idarə olunur. Bu demək qatarlarda xüsusi cərəyan qəbul ediciləri var. Onun vasitəsilə bəli cərəyan qəbul olunur və fasiləsiz olaraq qatarlarımızı elektrik enerjisindən təmin edir. Gördüyünüz bu su xəttində yüksək təzyiqli su ilə təmin olunub. Bizdə yanğın təhlükəsizlik qaydalarına ciddi əməl olunur. Hər 90 metrdən bir yanğın kranları quraşdırılıb. Demək yanğın olarsa su borusunda təzyiq aşağı olarsa xüsusi olaraq təzyiq artırıcı nasoslar quraşdırılıb. Tünel rabitəsi də hər 100 metrədən bir quraşdırılır. Axıntı əmələ gəlir. Vaxt işarəsindən az qalıb axıntı mütləq kənarlaşdırmalı olur.
Greenfleet Station. Biz hal-hazırda Bənövşə xətt üzrə deməli girməkdə olan şərti adı B4 stansiyası olan stansiyanın tikinti sahəsindəyik. Hal-hazırda dayandığımız yer stansiyanın kassa zalı səviyyəsindədir. Burada dayanmışıq. Burada bu stansiyanın tikintisində ən müasir inşaat üsullarından istifadə olunur. Yəni divarda qrunt üsulundan istifadə edilir. Belə deyək, əvvəllər stansiyalarımız aşağıdan yuxarı doğru tikilirdisə, bu stansiyada yuxarıdan aşağıya doğru yəni tikinti işləri aparılır. Sağ olun. Qapılar bağlanır. Növbəti stansiya 8 noyabr. The doors are closing. The next station is 8 noyabr.